190 manat bir dəfəlik ödəmənin verildiyi iddia olunan 600 min işsiz hardan tapılıb? Bildiyimiz kimi, 190 manat bir dəfəlik yardım 18 yaşına dək uşaqlara, sahibkarlara, muzlu işçilərə, aylıq müavinət alanlara, ünvanlı sosial yardım alanlara, sahibkarlara, torpaq payı olanlara, subsidiya alanlara, məcburi köçkünlərə, hərbçilərə, məhbuslara, tələbələrə, pensiyaçılara verilmir. Bəs belə olanda bu yardım kimlərə verilir? Onun verildiyi iddia olunan 600 min işsiz hardan tapılıb? Hürriyet.org xəbər verir ki, bunu Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri, iqtisadçı alim Qubad İbadoğlu deyib. Qubad İbadoğlu Azərbaycanda 190 manatı almağa uyğun gəlməyənlərin siyasını qeyd edib. 2.239.100 nəfər, yaşı 15-dən az olan uşaqlar, 1.700.000 nəfər, kənd təsərrüfatında çalışanlar, 1.570.000 nəfər, muzlu işçilər, 1.277.800 nəfər, pensiyaçılar, 972.000 nəfər, fərdi və kiçik sahibkarlar, 620.000 nəfər, əliliyi olan şəxslər, 496.557 nəfər, çörək pulu alan məcburi köçkünlər, 400.400 nəfər, sosial müavinət alanlar, 374.500 nəfər, hərbiçilər, 340.000 nəfər, ünvanlı sosial yardım alanlar, 295.700 nəfər, prezident təqaüdçüsü olanlar, 176.723 nəfər, tələbələr, 48.978 nəfər, Qarabağ müharibəsi iştirakçıları, 21.800 nəfər, məhbuslar, cəmi 10.237.858 nəfər, ölkə əhalisinin sayı 10.060.194 nəfər, fərd 177.664 nəfər. Beləliklə, ölkə əhalisi bir dəfəlik yardıma uyğun gəlməyənlərdən 177.664 nəfər azdır. Tədbiq edilən məhdudlaşdırıcı normalar bir dəfəlik ödənişlə bağlı manipulyasiya imkanlarını çoxaldıb. Qubad İbadoğlunun sözlərinə görə bu siyahıda olan bir nəfər eyni zamanda başqa kateqoriyaya da uyğun gələ bilər. Amma onların sayı milyonlarla deyil, çox olsa 10 minlərlədir. Hələ mən siyahıya avtomobil və ya əmlakı olanları daxil etmədim. Bildiyimiz kimi onlara da bir dəfəlik yardım verilmir. Göründüyü kimi bu siyahı da göstərir ki, tədbiq edilən məhdudlaşdırıcı normalar bir dəfəlik ödənişlə bağlı manipulyasiya imkanlarını çoxaldır.